Özü təqdim edin. Mən İlyasov Çingiz Aloğlu. Mən 90-cı il idi. Mən o vaxtı Xanlar rayonunda, Samux rayonu yox idi. Yəni tək Xanlar rayonudur. Buralar hamısı Xanlar rayonuna baxırdı. Oradan o vaxtı 30 sot provoktoriya tikintisi üçün 30 sot torpaq götürdüm, aldım. Yəni orada tikinti aparıldı. Sizdə sənədlərlə göstərildi burada. Hansı tikinti idarəsi müqavilə ilə tikinti aparılan müəssisə. Orada 9, yəni provoktor 9 sev, 2 ayrı otaqlar, 2 otaqlı ayrı evdir. Orada əvvəllər dərə idi də? Orada əvvəllər dərə olubdu. 10 metr dərə idi. Oranı mən əvvəlindən də başlayayım. 10 metr dərə idi. Orada mümkün deyildi oranı doldurmaq. Kanalımıza müraciət edən İlyasov Çingiz bildirir ki, o 1990-cı illərdə 30 sot maşın təmiri üçün yer alıb, bir sıra icazə sənədlərini toplayıb və tikinti işlərinə başlayıb. Lakin Qarabağ müharibəsi başlayanda həm söhbətimiz vətənin müdafiəsinə gedib, daha sonra həmin yeri bir neçə il işlədib. 2000-ci illərdə yaşadığı yeri tərk edir və xarici ölkələrin birinə gedib. Geri dönəndə isə görür ki, nə torpaq var, nə üstündəki tikili. Kənd bələdiyyə sədri torpağı öz həyat yoldaşına daxil olmaqla bir neçə şəxsə satıb və özəlləşdirib. Məsələ isə bununla da bitmir. Kənd bələdiyyə sədri həmin torpağı daha sonra başqa bir şəxsə də satıb. İndi isə Qarabağ qazisinin həmin torpağı daş satışı kimi icarəyə verilib. Daha ətraflı video müraciətdə. O Kamazın yanına obyektlər var. Burada iki otaq var idi, burada iki otaq. Buralar boksuydu. Burada qabaqda da buralar da asfalt idi. Malarda da bir iki yamı qalıbdı ya bu. Ya bu torpaq sizin orada. Bu sahə bizim olur. Bak buralar hamısı bölüb 3-4 nəfər buranı bölüb verib. Öz arvadına, qohumuna. Sonradan verib. Sonradan verib. Bu da mənim o vaxtdan qalan bir tikintim, o yamım qalıbdı. Bu qalıb. Hə, bu yamım qalıbdı. Qalan hamısını ləğv edib. Nə, qalan hamısını söküb taxıblar. Bu yamanın üstə tikinti olub da, hə? Hə, burada tikinti olub. Hə, bura bu ora kimi o şey tikintilər olubdu. 100-ün 30 ay da bura mənim yerim 100 metrə 30 indi. Orada 30. Buranı da veribdən birinə dəmir yerə pulun alırlar hamısını. Burada çatırlar, buranı da bölüb satıblar özləri. Mən gəlib belə gördüm. Onda o vaxt yox idi bu komik satanlar. Sonradan gəldilər, hocamızı verdilər, komik satdırdılar, həm dəmir yığdırdılar. Məsələn, özləri üçün işlədirlər, daha bir kimi işlədirlər özləri üçün. Bələdiyyələr haqqında, bu icralar haqqında bizim gözəl prezidentimizin xəbəri də yoxdur, bilmirlər. Qarabağ qayısı nə etdiklərini, nələr əllərindən aldıqları malları, imkanları hamısını bu bələdiyyələr eləyiblər. Ancaq prezidentimiz bunlardan xəbəri yoxdur. Prezidentimiz neynəsin, nə qarşısın bunda? Nanəcib insanlar gəlib, pri bələdiyyə olub, camadı incidirlər. Qəzət kim bol, mən Qarabağ qayısıyam, vətən uğrunda canımı qoymuşam. Özüm də bütün hər il müalicə olmalıyam. Ağrıyıram da, nəzə xəstə kimi müalicə olmalıyam. Mən əlimdə olan bir dənə buraydı, bütün pulumu bura xərcləmişəm, bunu da əlimdən alırlar. Kimə şahit edin bilmirəm. Ancaq bir möhtərəm prezidentimizə kömək istəyirəm, xaric üçün. Dişildi. Yəni, bunun hamısı dikilib qutarmadı, çünki 92-ci ilə kimi hamısı bu başa çatdırılmalı idi. Bu da getdi 92-də biz müharibəyə, erməni müharibəsindən görə biz başladıq müharibəyə getməyə. Bu könüllü batalyon yarattı, Xanlar batalyonu Hacı kənddə. Nəsə başımız ora qarışdı, tikinti də dayandı. Yarımçıq tikinti oldu. Yəni, orada elə bir 9 boksun 5-i tikildi. 9 boks tikilmişdi, yəni 5-i üstü hazır vəziyyətdə, 5-i hazır vəziyyətdə düşdü. Ayrı 2 otaqlar var idi, onlar hazır vəziyyətdə düşdü. Başımız sonra müharibəyə qarşı getdi, müharibəmizi elədik. Erməni döyüşü apardıq, ermənilərin döyüşlərimizi apardıq. Çox yerlərə də qələbəmiz oldu, biz qələbələr qazandıq. Sonra geri gəldiniz. Sonra yenə qayıtdıq, gəldik. Profektoriyamız qalan yerinin 95-96 hissələrini düzəltdi, işlədi profektoriyamız. Bəzi sizlərə göstərdim, qanunu formu elədik, qanunu ərzə ilə işə qəbul elədik, götürdük, işlədilər. Aradasa 2005-ə kimi işlədi, 2006-ya kimi işlədi. Sonra mənim 2006-da 2007-in girəcəyində, yanvar aylarında mən başıma iş gəldi, mən gedəsi oldum burada. Bir 5 il burada olmadım. 5 il burada olmadım, gəldim, gördüm hər şeylə, daha hər şey dağılıbdır, işçilər də işləmir, nə profektoriya qalıb, nə dikintim qalıb, nə bir şey qalıb, heç bir şey. Gəldim, gördüm, sökülüb. Gəldim, gördüm, sökülüb, sonra maraqlandım, buranın bələdiyyəsi var deyirlər, Sərkər, orada o vaxt Sərkərə baxırdı, Samuxrayın Sərkər kəndində bələdiyyəsi baxırdı.
Hə götür veç ver. Sən sağlam götür bir də Bakıda öz arvadı yeri öz arvadına form təliyib, islahat gedib ki, islahat gedibsə öz arvadına bir iki nə qoz qohumuna istəsə veribdi. Sonra ki bir rəşdirib satıb Bakıda bir imkanlı adama satıbdı. Adını çəkmək istəmirəm. Çox insan ki o xeyir, nə bir günah da yoxdur. Bir gözəl insandır. Mən gedib özünə söhbət eləmişəm. Yaxşı adamdır. O nə xəbər var? Satır bu adını da alıb da. Bu alıbdı. Heç bir şey. İndi özləri üçün orada satdırırlar, işləyir də özləri obyekt kimi işlədirlər, kubik satdırırlar, sement satdırırlar, nəsə belə. Mən bir sonra get demişim, ay qardaş, bax mənim yerimi sən satıbsan, mənə bu da ziyan vurursan, sən niyə mənə bir xəbər eləmişsən, mənə bir demişsən, açın, sənin bir yerini satmışıq, sən ora əziyyət çəkmişdin, mənə xəbər eləyəydim, mən də biləydim bunu. Heç bir şey. Elə bu öz başına öz bildiyini rayon öz belə kəndlərində, yəni bələdiyyə olduğu yer kəndinin Səkə kəndində ürəyində istəyir onu deyir. Budur. Özdə özün üçün komfortun yaşayış düzəldibdi. Hər illər də gedir öz üçün. Ukraynanın hansısa kurortun şəhərində ev alıbdı. Nə burada ferma özü Kürün qırağında öz üçün kənd malda fermer təsərrüfatı yaradı. Heyvanları mücüb evi orada öz üçün villa alıbdı. Yaxşı qardaş, sən insansan, biz insan deyilmiş. Biz de yaşamaq istəyirik. Mənim aləm sən günə qədər zulm aziyyətə salıbsan. Mən o boyda çəkdiyim xərclərin hamısını heç bir şey qoyubsan. Mənim evimə çörə pulum qazıla bilmirəm. Özüm də Qarabağ, ikinci qrup Qarabağ əqaziyəm. Niyə mənə belə ziyanına vurursan? Deyir, mən belə istəyirəm, belə eləyəcəm. Get kimə şikayət eləyirsən elə. Sonra başladı şikayət və məhkəmə. Hə, sonra məhkəməyə verdi. Məhkəmədə yalandan güvən mənə məhkum. Yəni o hamısı öz adamları, özü tanıyırdı. Samuq rayonun o vaxt Şirzad müəllim var idi məhkəmədə. İndi rəhmətə gedir, Allah rəhmət eləsin, nəsə deyirlər, ölüyə rəhmət deyirlər. Götüb gör, mən bu məhkəmə olubdur, mənə gör cərimə yazıblar, mən gedib cəriməni ödəmişəm. Ancaq bunu mən xəbərim yoxdur, amma. Mən anı içərim ki, yoxdur, amma bunu anı içmənin yeri də yoxdur. Gör, cəriməni də siz ödəmişsiniz. Yox, mən ödəməmişəm, özü ödəyibdir, cəriməni də özü ödəyibdir, hamısını ödəyib, mənim xəbərim olmuyor, demirəm bunu. İşlər görülü var. Ya, işte, məhkəmə bura kəpəz, sonra bura, bu hissə verildi kəpəz Gəncə şəhərinə, bura düşün kəpəz rayonu bölməsinə. Mən də kəpəz rayonu məhkəməsinə verdim, kəpəz məhkəməsi də ikinci baxışda gətirib bu kağızı çıxardı. Gör məhkəmə olubdu, Samuq rayonunda mənə cərimə kəsibdi. Bu da təzədən dedi, mən buram hakim dedi ki, mən də baxamaram, bunu sən ver, bunu ancaq sən apellyasiya baxa bilər. Verdim yenə apellyasiya məhkəməsinə. Apellyasiya məhkəməsində bunlara cərimə, mənə dəyən ziyanı ödədi. Mənə deyir, mən torbaqalanmaram, sənə dəyən ziyanı ödətdirə bilərəm. O da ekspert gəldi, müstəqil ekspertdir, dedi, mən o vaxtın demək istəyəndən, mənə polisə demək, mənim gücüm çatmışsa, o boyda pul verəm. Baxmışsan, baxma, yəni, mən bu hükümətimiz var, prezidentimiz var, mən lazım olsa ki, prezidentimizə kim gev çıxıb deyəcəm bu sözləri. Bunun, haqqətən bunun prezidentin nə xəbəri var ki, bu məndən nə istəyir, ya bu bələdiyə nə işləyir, prezidentimiz nə bilsin bunlar, nə xəbərləri var? Yazdınız mı iş prezidentə? Yox, prezidentə yazmamışam, daha yazmaq fikrim var indi, əvvəlcə sizdən intervyu götürüm, belə xəbərdarı eləyim. Yazacam, prezidentimizə də yazacam, nə var maliyyəm mən?